قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. الحمد لله والصلاة والسلام على رسول الله. أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. Yəni, mülayimlik, xoş rəftar və buna həvəsləndirmək və mülayimlik və xoş rəftarla əxlaqlanmaya həvəsləndirmək. Cərir radiyallahu deyir ki, Allah Rəsulü sallallahu aleyhi və səlləm belə dedi, Mən yuhramil rifqa, yuhramil xeyr. Hər kim rifq, mülayimlik, gözəl rəftardan məhrum edilərsə, bütün xeyirlərdən məhrum edilər. Ayşə radiyallahu anha deyir ki, uzun hədisdir, hansı ki məşhur hədisdir, yahudilər Peyğəmbər sallallahu aleyhi ve sellem yanına keçəndə salam verirlər. Əssəm aleykə deyirlər, sanki salamdır, amma əssəm, yəni sənə ölüm olsun. Və Ayşə radiyallahu anha işləndə deyir ki, sizə ölüm də olsun, lənət də olsun, donuz və meymunların qardaşları. Və Allah Rəsulü sallallahu aleyhi ve sellem bunu işləndə deyir ki, ey Ayşə, inna allaha rafiqun, həqiqətən Allah da rafiqdir. Yəni, mülayim, təmkinli, yuhibbu rifqə və rifqi mülayimlik, təmkinliyi sevir. Və yu'ti alə rifqi mə lə yu'ti alə ünf. Və mülayimlik təmkinliyə görə verdiyini sərtlik və şiddətə görə vermir. Və mə lə yu'ti alə məsivah və başqa şeyə görə vermir. Yəni, Allah təala insana yardım, kömək, müvəffəqiyyət verir, təmkinli, mülayim olduğuna görə. Yenə də Ayşə radiyallahu anh deyir ki, Allah Rəsulü sallallahu aleyhi və səlləm demişdir, İnnər rifqə ləyəkun fi şeyin illə zənəhu. Mülayimlik, təmkinlik hər hansı bir şeydə olarsa onu bəziyər, gözəlləşdirər. Və mə yunzə'u min şeyin illə şənəhu. Hər hansı bir şeydən götürürlər, çıxarlarsa onu pis edə, iyi bəcər edər. Başqa rəvayətdə deyir ki, Rakibət Ayşətu Bəiran. Ki Ayşə radiyallahu anhə bir dəvəyə minir və kənət fihi su'ubətun və o dəvədə çətinlik var idi və Ayşə radiyallahu anhə o dəvəni sanki qovur. Dəvəni sanki tələstirir. Yəni dəvəyə qarşı biraz mülayim olmur. Və Ayşə Peyğəmbər sallallahu aleyhi və səlləm ona deyir ki, Aliki bir rifqi, yəni sən mülayim ol, təmkinli ol. Umar ibn Abdüləziz deyir ki, Əhəbbul umuri iləllahi thələthətun, ki Allaha ən sevimli əməllər üçdür. Əl-əffu fil qudra, bacardığı halda, qadir olduğu halda əff eləmək, bağışlamaq. Yəni, qarşısındakinə insan gücü çatır, bacarır nəsə eləməyə, amma əff edir. Allah ən sevimli əməllərdəndir. Bacarmadığı halda, gücü çatmadığı halda onsuz da məcburi əff edir. Vəl-qastu fil-cidə. Yəni, imkan olduğu halda orta olmaq, yəni həddi aşmamaq, hər xərclikdə və s. Vəl-rifqu fil-ibədə, ibadətdə rifq olmaq, insan özünə qarşı mülayim, təmkinli. Və mə rəfəqə əhədun bi əhədin fid dünya illə rəfəqə Allahu bihi yəvməl qiyamə. Dünyadaykən kim başqasına qarşı mülayim, təmkinli olarsa, Allah da qiyamət günü ona qarşı o cür olar. Və İbn-i Qeyyim rəhməllah deyir ki, insanlar sərt, qaba insandan qaçırlar. Dində, ibadətdə hansı zirvəyə, hansı mərtəbəyə çatmağına baxmayaraq. Ola bilər insan dindardır, ibadəti var, filan-filan namazdır, filan ibadətlərdir. Nə qədər yüksək mərtəbəyə çatsa da, amma sərtlik, kobudluq varsa, insanlar ondan qaçır.
və yaxud da elmi səviyyəsi müəyyən həddə çatıb, insanda elm var, əzbər çoxdur, amma sərtliyinə görə, şiddətinə görə insanlar ondan qaçırlar. Və sonra and içir və deyir ki, lütf, mülayimlik qəlbləri cəlb edir. İbn-i Baz Rahmala deyir ki, Hədəl əsru, əsru rifqi və sabri və hikmə. Bu əsir, bizim əsrimiz, mülayimlik, təmkinlik, səbir və hikmət əsridir. Və leysə əsru şiddə. Şiddət, sərtlik əsri deyil. Ənnəsu əksəruhum fi cəhl. İnsanların əksəriyyəti cahillikdədir. İnsanların əksəriyyəti qəflətdədir. Əksəriyyəti dünyanı üstün tutur. Fələbuddə minə sabr, mütləq səbrə ehtiyac var. Mütləq rifq, mülayimlik, təmkinliyə ehtiyac var. Təmkinlilik, səbir və mülayimlik olmalıdır ki, dəvət insanlara çatsın. Və hətta yəbluğən nəs və hətta yələmu ki, insanlara çatsın və insanlar bilsinlər. Və Muhammed Nasiruddin Albani'dən soruşanda, bu hədis haqqında ki, Allah Rasulü sallallahu aleyhi və səlləm hədistə buyurur ki, uşaqlar 7 yaşına çatanda onlara namazı əmr edin və 10 yaşına çatsalar, qılmasalar onları vurun. Və bu hədis haqqında danışır və deyir ki, indi elə dövrdür ki, kafirlər uşaqlara qarşı mülayimdirlər. Uşaqların nazı ilə oynayırlar. Və hətta uşaqlar görsən, xətinə dəymirlər, istədiyi şeyi verirlər və uşaqlarda onlara qarşı meyil yaranır. Ona görə deyir ki, vurmaq, yəni sərtlik heç də yəni hikmətdən deyil. Əgər vursa, valideynlər və yaxud da yəni işin əhli uşaqlara qarşı sərt, kobud olsalar, uşaqlar onda qeyri-müsəlmanlara, kafirlərə meyil edəcəklər.